Salam, hər vaxtın xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Bu gün sizlərə şəxsi tikili, kubcalı həyət evini təqdim edirik. Dəyərli izləyicilər, evin xarici görünüşüdür. Evimiz 4 otaqlıdır, tam kubcalı bir evdir. Şəxsi özü üçün tikilibdir. Evimiz marşruta, məktəbə, bağçaya yaxın bir yerdədir. Ümumi 3 sot torpaqda tikilib, dəyərli izləyicilər. Evin də qiymətini videomuzun irəliləyən dəqiqələrində sizin nəzərinizə çatdıracağıq. Ən əsas odur, kanalımıza abunə olmağı, videolarımızı bəyənməyi unutmayın. Kanalımıza abunə olun ki, hər bir yeni videolardan xəbərdar olursunuz. Ev tam əşyalı satılır. Evdən heç bir əşya götürülməyəcək, dəyərli izləyicilər. Çox təcili də satılır. Real alıcı olsa qiymətdə də endirim olacaq. Gördüyünüz kimi belə bir həyətyanı sahəsi var, hörmətli izləyicilər. Burada qarşı tərəfdə də bu hissədə həyət üçün əldamıdır və oradan evin arxasına da keçmək mümkündür. Və burada da qarşı tərəfdə kombi üçün yer nəzərdə tutulub, hörmətli izləyicilər. Gördüyünüz kimi burada ağaclar üçün yeridir və həyətinin giriş darvazasıdır. Evimiz, deməli, dəyərli izləyicilər, marşrutun, məktəbin, bağçanın yaxınlığında yerləşir. Burada da həyət üçün ayaq yolusudur və tam kubcalı bir evdir. Deməli, hörmətli izləyicilər, evin də həyətinə 4-5 maşın rahat şəkildə yerləşir. Geniş həyətyanı sahəsi var və ətrafı da bütöv yaşayış massividir. Dəyərli izləyicilər, indi isə keçək evin daxilinə tanış olaq. Buyurun, izləyin. Gördüyünüz kimi giriş pilləkanda deməli metlaqla üzlənilibdir. Belə bir giriş dəhlizi var. 4 otaqlıdır, hörmətli izləyicilər. Evimiz 4 otaqlıdır. Qiymət isə 120 min manatdır. Dəhlizin girişindən sağ hissədə burada qonaq otağımız yerləşir. Gördüyünüz kimi belə bir geniş işıqlı qonaq otağı var. Ölçüsü kifayət qədər genişdir, dəyərli izləyicilər. Yenə də nəzərinizə çatdıraq ki, ev tam kubcalıdır və bütöv əşya ilə bir yerdə satılır. Evdən heç bir əşya götürülmür. Təcili satılır. Real alıcı da olsa qiymətdə endirim olacaq və bu qarşı tərəfdə mətbəxdir. Burada isə gördüyünüz kimi mətbəxidir. Mətbəxin də ölçüsü kifayət qədər genişdir. Mebeli yığılıb. Yenə də nəzərinizə çatdıraq, evdən heç bir əşya götürülmür. Çox təcili də satılır. Bu isə yataq otağıdır. Qarşı tərəfdə burada hamam otağı yerləşir və bu hissədə də növbəti bir yataq otağımız burada yerləşir. Gördüyünüz kimi otaqları işıqlı və genişdir, dəyərli izləyicilər. Tam kubcalı bir evdir. Qiymət 120 min manatdır. Bu isə növbəti bir yataq otağımız da burada yerləşir. Və burada da, hörmətli izləyicilər, hamam otağıdır. Döşəmə istipolla yığılıb. Telefon nömrəmizi xatırladaq: 070 560 48 40. İzlədiyiniz üçün təşəkkür edirik.